partiyasının avtoriteti yox, dövlət avtoritetinin qorunmalı olduğu barədə bir cümlə qeyd eləmişəm ki, dövlətin avtoriteti olmalıdır. Vətəndaş bilməlidir ki, bunun üzərində bir iradə var. Bu avtoriteti Hitler bilirsiniz necə təmin edirdi dövlət avtoritetini? Tramvayda yol pulunu verməyən düşürdürdü, gülləliyirdi ki, dövlət avtoriteti hiss olsun və ondan sonra indiyə qədər də Alman xalqı tramvay pulu verir. Onda Yeni Azərbaycan Partiyası güllələsin bir iki adamı, siqaret çəkəni və yaxud da Zamin bəy qaçışa çıxmış, güllələsin onu, görümsəlsin, bir adam da çıxmayacaq və dövlət avtoriteti tam formada təmin olunacaq. Bu təfəkkür, bu yanaşma tərzi yanlışdır. Biz dövlət avtoriteti zor gücünə, zopa gücünə, dəyənək gücünə, polis gücünə, silah gücünə təmin olunmur. Onda olur diktatura və xalq ayağa qalxanda, sonra artıq o avtoritetdən bezəndə, o qanunsuzluqdan bezəndə xalq ayağa qalxanda siz yenə bu məsələləri daha yaxşı bilirsiniz. Çauşevskin vəziyyətində olacaq, Mussolinin vəziyyətində olacaq. Bu həyat yoldaşından görürsünüz, o bu Çauşevski bir saatin içində. Amma bu niyə Amerikada məsələn deyirsiniz boşluq yaranmır? Çünki orada qanunun avtoriteti var, qanunun üstünlüyü var. Hansısa üzr istəyirəm, inək satıb polis olmuş bir polis serjantının yox, qadınla danışığını bilməyən polis nəfərinin yox, vətəndaşla ünsiyyət qura bilməyən polis nəfərinin yox. Girir, baxın, bizim bir dini, mədəni, dini bir həssasiyyətimiz var da, milli mənəvi dəyərlərimiz var. Məsələn, Fazil bəy demişə bunlar, düzdür Fazil bəy? Bir adamın yataq otağına girmək hansı kişi əxlaqına sığar? Amma bəy, az öncə polisdən onu dedi, qapını döydü. Yox, bəy deyir ki, kişilər özləri qapını açmalı idilər deyir. Xanım, bilirsiniz, vətəndaşdan bilirdi ki, qapısına polis gələcək daha öncədən. Gözləməyə bilərsən. Vətəndaş qanunda hər şey öz qanunu tapıb öz yerini tapıb. Vətəndaş məni gəlib evdən aparıblar. Məni gəlib qohumumun da evindən apı. Mən bilirəm, polis gəlib qapını döyüb aparanda necə ilə, hansı forma deyilir, evə necə gəlib. Fazil bəy də bilməmiş deyil. Yəni ki, bu biz bilirik, axı, mədəni sürətdə siz o qapı döyməyə görürsünüz. Aç qapını, aç qapını. Sən deyirəm, bir sənət göstər, sən kimsən qapıya gəlmirsən. Səhər tezdən insanlar hələ qalxmayıb, oyanmayıb və evdən də göründü ki, orada bir yalan olması 6-7 nəfər var. Qapını döyür, salam xanım, bağışlayın, biz filankəs o filankəsi, mərtəbədə 10. 10-cu mərtəbədən bu Elvin atlanıb qaçmayacaqdı ki, sən bunu belə lüt formada bilirsiniz. Bunlar hamısı cəza metodu. İnsanlar sosial şəbəkələrdə hansı kadrları yaydılar? O məşhur piyanosu filmindəki o maşın saxlayır, gestaponu, əsgərlər tökülür binaya. Baxın, bu təəssüratı yaradıb dövlətdə avtoritet qururam demək, bu yanlışdır və bu məsləhəti iqtidara kim veribsə, bu ona ayı xidmət edib. Yəni, səhər tezdən sən adi vətəndaşlarının üstünə 200-ə yaxın polisi gətir, qapıları döyür, bunu xüsusi çəkilişlə apar, qapazda, sürü, ki, mən dövlət avtoriteti. Onda sabah həmin o polis nəfərindən, o 3 nəfər kameralar olmayan yerdə, təklikdə, üzbə-üz gələndə nə olacaq? Orada kimin avtoriteti təmin olunacaq?